Duzdağ otelində yerləşdirilən Acarıstanlı qonaqlar buradakı tibbi müayinə və müalicə xidmətlərindən pulsuz yararlanıblar. Həmçinin ötən gündən başlayaraq heyətin dünyanın nadir müalicə mərkəzlərindən biri olan Duzdağ Fizioterapiya Mərkəzində speleoterapiya müalicəsinə də başlanılıb. Qonaqlara fizioterapiya mərkəzinin fəaliyyəti və buradakı şərait barədə ətraflı məlumat verilib. Mərkəzin müasir infrastrukturu, özünə məxsus quruluşu, yüksək təbii müalicə effekti barədə məlumatlar qonaqlar tərəfindən məmnunluqla qarşılanıb. Qeyd edək ki, tənəffüs yolları xəstəlikləri ilə bağlı 10 günlük müalicə kursuna cəlb edilən Acarıstanlı uşaqlar bu müddət ərzində diyarımızın gəzməli, görməli yerləri ilə də tanış olacaqlar. Onlar bugün Xan Sarayı, Möminə Xatın və Açıq Səma Altında Muzey Kompleksini ziyaret edib, Türk İslam mədəniyyətinin nadir inciləri barədə ətraflı məlumat alıblar. Мы приехали из Батуми по программе. Biz Batumi'dən gəlmişik. Qurulan yaxşı əlaqələr əsasında asma xəstəliyi və asma sindromundan əziyyət çəkən uşaqları Duzdağ Fizioterapiya Mərkəzində müalicə olunmaları üçün gətirmişik. Naxçıvana ikinci gəlişimdir. Nəvəm asma xəstəsidir. Vəziyyəti heç də yaxşı deyildi. Duzdağda aparılan effektiv müalicələrin ardınca onun vəziyyəti sözün əsl mənasında dəfələrlə yaxşılaşdı. Burada aldığı müalicədən sonra bir daha güclü öskürək tutmaları olmayıb. Bizə göstərilən isti münasibət və qonaqpərvərlik üçün dərin təşəkkür edirik. Rəhbərliyinizə xüsusi minnətdarlığımızı bildiririk. Həyata keçirilən proqram uşaqlar üçün olduqca əhəmiyyətlidir. Uşaqların hamısına can sağlığı, uğurlar və əminamanlıq arz edirəm. Həmçinin diləyirəm ki, uşaqlarımız hər zaman tayı bərabəri olmayan Naxçıvana gələ bilsinlər ki, burada tənəffüs yollarını müalicə edə və yenidən təravətlənə bilsinlər. Biz də öz növbəmizdə sizi Gürcüstana dəvət edirik. Gəlin dənizdə istirahət edin, bizim diyarımızla da tanış olun. İlk növbədə bu proqramı təşkil edən hər kəsə minnətdarlığımı bildirirəm. Qeyd etmək istəyirəm ki, bizi burada çox yaxşı qarşıladılar. İnsanlar çox qonaqpərvərdilər. İkinci dəfədir ki, Naxçıvandayam və Duzdağ Fizioterapiya Mərkəzində müalicə alıram. Müalicə çox yaxşı təsir etdiyi üçün artıq əvvəlki kimi şiddətli öskürək tutmaları olmur. Şəhəriniz o qədər gözəl və təmizdir ki, sanki hər yer parlayır. İnsanların isti münasibəti isə sözlə ifadə edilə bilməz. Yaşıllıqlarla örtülmüş sahələr, gül çiçəklər göz oxşuyur. Tarixi abidələr və mədəniyyət ocaqları çox səliqəli və baxımlıdır. Bizim üçün yaradılan şəraitə görə təşəkkürümüzü bildiririk. Naxçıvana ikinci gəlişimizdir. 2017-ci ildən bu proqramda iştirak edirəm. Övladımın 11 yaşı var, asma xəstəliyindən əziyyət çəkir. Onun vəziyyəti çox ağır idi. Duzdağ Fizioterapiya Mərkəzindəki ilk müalicəsi kifayət qədər effektiv təsir göstərib. İndi ikinci dəfə müalicə alır. Müalicə çox müsbət təsir edib. Belə ki, vəziyyəti xeyli yaxşılaşıb. Bunun üçün bütün təşkilatçılara və rəhbərliyə öz minnətdarlığımı bildirir. Yaradılan şəraitə görə dərin təşəkkür edirəm. Acarıstanla Naxçıvan arasında qurulan bu gözəl dostluq münasibətləri sayəsində tarixi şəhərinizə ikinci dəfə gəlmək imkanı yarandı. Здравствуйте, я приехала из Батуми на Нахичеван для отдыха и лечения. Салам, мен Нахчывана Батумидан хем истирахат, хем де муалицә өчен гәлмишәм. Бу минем 4-нче гәлишемде. Хем астма хәстәлегеннән, хем дә аллергиядан әзият чәкәрәм. Илк муалицәмнән соңра вазиятем яхшылашмага башлады. Менә чок мөсбәт тәсир итте. Elə ona görə də 4-cü dəfədir ki, gəlirəm bura. Şəhəriniz möhtəşəmdir, çox xoşuma gəldi. Bugün də bir sıra tarixi yerləri gəzmək imkanına sahib olduq. Hər şey çox gözəl idi. Naxçıvan Muxtar Respublikası rəhbərliyinə və Duzdağ Fizioterapiya Mərkəzinin kollektivinə yaratdıqları şəraitə görə minnətdarlığımı bildirirəm. Mahmud Hüseynov, Leyla Cəfərzadə, Xanım Rüstəmzadə, Rəşad Əkbərov, Namiq Abbasov xəbərlər.